Türkiyənin miqasları Tarkan 2023-cü ili Kipr'də qarşılayıb. Məşhur müğənni yeni ilə 15 dəqiqə qalmış səhnədən inərək hər kəsi təəccübləndirib. Yeni il konsertindən 9 milyon lira qazanan Tarkanın yeni ilə ailəmlə birlikdə girəcəyim dediyi iddia edilir. Minlərlə lira ödəyərək Tarkanı dinləməyə gələn tamaşaçılar isə məyus olublar. Tarkanın səhnəni tez tərk etməsinin səbəbi məlum olub. İddiaya görə miqaslar 22-15-23-45 arası üçün otel rəhbərliyi ilə razılaşıb. Tarkanın 15 dəqiqə və 2023-cü ilə geri sayım üçün oteldən 3 milyon lira əlavə ödəniş istədiyi deyilir.